Bura evimizin gün batan tərəfidir. Göründüyü kimi ətraf ağ qarla örtülüb, əla bir görüntü var. Mənzərə əladır. Maşınlar yavaş-yavaş hərəkət edir. Az-az maşınlar gözə dəyir. Özdə ağıllı adamlar məncə düz eləyirlər. Belə havada dışarı çıxmırlar. Yəni, əsasən sürücüləri nəzərdə tuturam. Çünki həqiqətən də yol çox təhlükəlidir. Hiss olunur elə buradan da ki, buz bağlayıb. Yəni, belə bir şəraitdə yola çıxmaq heç də məqsədə uyğun deyil. Qarşı tərəf irəli getdikcə də yolun daha çox qarla örtüldüyünü görmək olar. Hər tərəf ağ-qara bürünüb. Evlərin damları belə ağappaq qarla örtülüdür. Hətta uzaqdakı hündür mərtəbəli binaları görmək çətindir. Ən çox da qardan görünmür. Bir qədər uzaqda sol tərəfə döndükcə qarların arxasında Xəzər dənizidir. Hansı ki, onu da görmək bizim üçün asan deyil. Bura isə Gündoğan tərəfdir. Fikir verirsiniz ki, hər tərəf ağ qarla örtülüb. Həyətimiz də o cümlədən. Yol, maşınların üzəri, ağappaq qarla örtülüb. Gözəl bir görüntü var. Aşağıda maşını itəliyib işə salmağa çalışanları görürsünüz. Qarşı tərəfdə isə şiddətlə qar yağır. Yəni, belə görünür ki, hələ bu davam edəcək. Davam etdikcə də bu gözəllik daha da şiddətlənəcək. Yəni, daha gözəl bir görüntülər ortaya çıxacaq yəqin ki. Çox uzaqdakı binaları görə bilmirik, çünki bayaq dediyim kimi qar o qədər intensiv yağır ki, təbii ki, lap uzaqdakı binalar görünmür.